Ay, taxtdan əl çək. Biz taxt əhli deyirik. Nasifə qardaş, gəl inşallah. Meydan baxdı, ya. Gəl, gəl qardaş. Allah bizim bəyimizə xeyir versin, xoşbaxt olsun bir daha. Yəqin ki, bizim bəyimiz incinməz. Mən deyib ki, burada otur, mən orada oturmuşam. Yəni, sözə salıbəsin. Deyir, gözlər onu gözlər, osa yoxdur və xəbər yoxdur. Qardaş, bir dənə gözəl müşahidə elə bizi. Gözlər onu gözlər, osa yoxdur və xəbər yoxdur. Qeybdə məkan salmış, qaimdən əsər yoxdur. Bir gün gələcək Məhdi 313 əskərlə, gəlmirsə səbəb vardı, əskər o qədər yoxdur. Məhdi necə gəlsün ki, mömin sayılır hər kəs, içlərində saf qəlbli heç 50 nəfər yoxdur. Hər kəs ağanın zuhrun təcil olmağını istər, çox yaxşı bilir dünya, o yoxsa bəşər yoxdur. Dünyada nələr varsa, o vardı demək vardı. Dünya nələ lazımdır ki, Məhdi əgər yoxdur. Haqsız danışır indi, haqdan danışan yoxdur. Zuhr eylə görərsən ki, aləmdə nələr yoxdur. Dünya evi fani isə bizdən ümidin üssün, mömin olan hər kəs üçün zülmətdir, səhər yoxdur. Kamil olan hər bəndə Allahı bilir vardır, nadansa elə düşünər, dünyaya nəzər yoxdur. Bir gün bilirəm gəlcək haqqı eləyən bərpa, bir gün bilirəm gəlcək haqqı eləyən bərpa, Rasif, elə onçun da qəlbində kədər yoxdur. Rasif, elə onçun da qəlbində kədər yoxdur. Çox sağ olun. Allah köməkli olsun. İnşallah bir iki qəzaldan sonra Akşın qardaşımız istəyir ki, dini meyxana ilə qardaşımızı bir tərif edin.